Ne güzel. Bağızı da çok beğendim. Qəşək sərindi, gözəl, çox qəşəkdir, çox. Söz verirəm, növbəti dəfə bizdə qonaq olur. Hardadır ki bağın sənin? Mən bağım yoxdur, arzu edirəm olsun. Xalq artisti Afaq Bəşir qızının bağ evinin görüntüləri yayılıb. Videonu aparıcı Elgiz Əkbər paylaşıb. O, Elgizi aktyorları evində qonaq edib. Gözəl gün keçirdik, bağınız da qəşəng və sərindir deyə aparıcı Afaq Bəşir qızıya deyib. Qeyd edək ki, Afaq Bəşir qızı uzun fasilədən sonra Azərbaycan Dövlət Akademik Musiqili Teatrda görkəmli yazıcı dramaturg Əli Səmədlinin Toya Bir Gün Qalmış komediyası ilə səhnəyə çıxıb. Bəli, təzə əsəri. Hansı əsəri? Siz hansındakı sizlə tərəf müqabilə olacaq? Ondan sonra da o kilodur. O kilodur. Biz... Pərvanələrin rəqsində məşhurlaşmışam. Vicdan haqqındakı obrazım isə partlayış oldu. Mənim ailəm isə buna xələl gətirmək istədi. Amma ağ vərək palçıq götürmür. Nə qədər onu atsalar da olmadı. Bu sözləri aktrisa Sona xanım Vəliyeva Elgizlə izləverilişində deyib. O, mərhum anası ilə yaşadığı qalmaqaldan danışıb. Sona xanım bildirib ki, anasına görə polis idarələrinə məhkəmələrə düşüb. Verilişlərin birində məndən xəbərsiz zərf gəldi. Cavab verdim ki, gizlədəcək heç nəyim yoxdur. Orada açıqladılar ki, ananızla məhkəməli olmuşsunuz. İki gün sonra yazdılar ki, Sona xanım anasından imtina edib. Məcbur açıqlama verdim ki, etməmişəm. Nə ailə qurdum, nə bir şey. Anamı nə incitmişəm, nə güldən ağır söz demişəm. Polisə məni verdi, ona bir güldən ağır söz də deməmişəm. Polis idarələrinin məhkəmələrin qarşısında bir dəfə ona nəsə demədim.